Pəhləvanımız dünya şempionu oldu. Yunan-Roma növündə güləşimizin gələcək ulduzlarından sayılan Həsrət Cəfərov gənclərin mundialında qızıl medal qazanıb. Serbiyada təşkil olunan dünya şempionatının sonunda o, İranlı Məhəmməd Cavad Rezayını döşək üzərinə çıxmağa peşman edib. 67 kilogramda mübarizə aparan Həsrət 3-2 hesablı qələbə ilə fəxri kürsünün ən yüksək pilləsinə qalxıb, bu gənc pəhləvanımızın il ərzində beynəlxalq arenalarda qazandığı sayca 5-ci medaldır. Şempionumuz və məşqçisi Həsən Əliyev qazanılan uğurdan sonra təəssüratlarını bizimlə bölüşüblər. Bu yarış mənim üçün bir qədər ağır keçsə də bunun səbəbi bu il 6-cı yarışımda güləşirəm. İnşallah ki, sonuncu yarışımı qızımla başa vurdum. Yolumuz uzundur. İnşallah Paris 2024 bizi gözləyir. Cəb səhvlərimizin üstündə işləyib daha da təkmilləşmək lazımdır. İnşallah Paris'ə Avropa böyük arasında Avropa dünya çempionu olaraq getmək lazımdır. İlin sonunda olan yarışlar bir qədər çətin olur. Bu da ondan ibarətdir ki, idmançılar il boyu yəni yarışda güləşirlər. Məşqçi olaraq, məşqçi kollektiv olaraq yəni biz çox sevinirik. Həsrətin özündə medalsız qalmamaq, qızıl medal almaq bizim üçün böyük şeydir. Yəni, hədəfimiz böyük, qarşıda bizi 2024 Paris Olimpiyadası gözləyir. Bizim hədəfimiz odur ki, oradan qızıl medal gətirmək. Yəni, bu yola gedən bu yolda Avropa dünya çempionu olub, belə deyim də, medalı dəstəkləmək. Yəni, Yunan-Roma güləşində medal dəstəkləyir. İnşallah bizim hədəfimiz odur ki, bu yolda o üç vacib medalı qazanıb Azərbaycan millətini sevindirib bayrağımızı yüksəltmək.